Salam, hörmətli tamaşaçılar. 20-ci yüzillik proqramı efirdədir. Deyirlər, keçmişi öyrənmədən bugün baş verənləri anlamaq, dərk etmək mümkünsüzdür. Ona görə də biz 20-ci əsrdə ölkəmizin ərazisində olub keçənlərin ən maraqlı səhifələrini vərəqləyirik. Ötən əsrin qısa xronikası. 20-ci yüzillik. Faktlar, hadisələr və insanlar. O faktlar, o hadisələr, o insanlar ki, 20-ci əsrdə bu və ya digər dərəcədə iz qoyublar. Biz həmin izləri sizin və bizim eşitdiyimiz şayələr və əfsanələr əsasında yox, o dövrün qəzetləri, eləcə də arxiv sənədlər əsasında bərpa eləyirik. Təqvimdə 1931-ci ildir. Qarabağdan dəhşətli teleqram alınır. Hadrutda naməlum xəstəlik yayılıb. Səhiyyə komissarlığında gecə toplantısı. Horadizə həkim briqadası göndərilsin. Qəbirlər gecələr gizlicə açılır. Professor Zilberi dəhşətə gətirən erməni adəti. Mirzə Cəlilin hökumətdən son xahişi. Təqaüdümün azlığını nəzərə alaraq artırın. O olmasın, bu olsun operettası dəyişdirilir. Köhnə və yaramaz əsər kimi. Bakı qəzetlərinin yeni il nömrəsi təzə şüarla çıxır. Biz sosializm mərhələsinə qədəm qoyduq. Bu, Stalinin ortaya atdığı təzə şüar idi. Bəs sovet adamları xoşbəxt idi mi? Biz bu sualın cavabını sadə bir sovet vətəndaşının arxivdə saxlanılan bu məktubunda tapdıq. Söhbət Həmidə xanım Cavanşirin əmisi qızı Qəmərin Şuşadan yazdığı məktubdan gedir. Əziz olan mamam, səlam. Məktubunu da, pulu da aldım. Çox şad oldum. Allah səni həmişə şad eyləsin. Qulluğumdan çox razıyam. Vəzifəm əmanət kassasında kassirdir. Amma bu səhət çisqa yaman gedir. Bir qorxum çisqadandır. Bu, sosializm mərhələsinə qədəm qoyan ölkənin sadə bir vətəndaşının düşündükləri və yaşadıqları. Bir qorxum çisqadandır. Hələ də ölkədə çisqa, təmizləmə gedir. Doktor Yasko isə çisqa gedən Qarabağdan, Karyagino'dan Bakıya bundan da dəhşətli bir xəbər göndərir. Kim idi Doktor Yasko? 1930-cu ildə Karyagino'da çalışan adi sahə həkimi. Ətraf ərazilərdəki bir neçə kəndə təhkim olunmuş natamam ali təhsilli mütəxəssis idi. Amma ərazinin səhiyyə problemlərinə cavabdeh sayılırdı. Ona görə də Doktor Yasko'nun da imzaladığı teleqram ciddi dövlət sənədi hesab olunurdu. 16 yanvar, Bakı, Xalq Səhiyyə Komissarlığına. Hadrutda ağciyər taunu yayılmasından şübhələnirik. Tədbir görün. İcraiyyə Komitəsinin sədri Ələkbərov. Doktor Yasko. Oxşar məzmunlu teleqram baş siyasi idarəyə də çatır. Siyasi idarənin cavab teleqramı. Ölümün taun xəstəliyindən olduğuna şübhə etdiyiniz ailəni təcrid edin. Ailəyə qida yalnız Doktor Yasko tərəfindən çatdırılsın. Təcrid müddəti 5 sutka. Yanvarın 17-sində Hadrut yaxınlığındakı daha bir kənddə xəstəlik əlamətləri müşahidə olunur. Axşam saat 11-də isə baş siyasi idarə yeni teleqram alır. Taun xəstəliyi şübhəsi olan daha 2 nəfər vəfat etdi. Hadrut xəstəxanasında panika başlayır. Vəfat edən xəstələrlə təmasda olanlar çıxarılıb başqa yerə aparılır. Yanvarın 18-nə keçən gecə Xalq Səhiyyə Komissarı taun xəstəliyi şübhəsi ilə əlaqədar Bakıda operativ toplantı keçirir. Cəmi bir neçə ay əvvəl Azərbaycan Mikrobiologiya İnstitutuna direktor təyin edilmiş Lev Zilberi gecə saat 2-də telefonun zəngi oyadır. Eşidirəm, Lev Aleksandrovic, sizi Xalq Səhiyyə Komissarının köməkçisi narahat edir. Yoldaş komissar təcili sizi görmək istəyir. Maşın göndərilib.
Lev Zilber 1894-cü ildə Rusiya İmperiyasının Pskov şəhərində anadan olmuşdu. 1919-cu ildə Moskva Universitetini bitirmiş, elə həmin şəhərdə Mikrobiologiya İnstitutunda işləmişdi. 1929-cu ildə Azərbaycan hökumətinin dəvəti ilə Bakıya gələrək Mikrobiologiya İnstitutunun direktoru, eyni zamanda Tibb İnstitutunun Mikrobiologiya Kafedrasının müdürü vəzifələrinə təyin edilir. Xalq Səhiyyə Komissarlığında gecə toplantısı. Səhiyyə Komissarı oturanlara müraciətlə deyir ki, yoldaşlar, bədbəxt hadisə baş verib. Hadrutda taun yayılıb. Məsələ çox ciddidir. Təcili ora getmək lazımdır. Xüsusi heyət sabah saat 11-də Bakıdan qatarla çıxmalıdır. Qərargah Horadizdə olacaq. Səhiyyə Komissarı Hadrutdan alınan son məlumatları təqdim edir. Toplantı iştirakçıları təəccüb içində. Onlar gözlənilən təhlükənin miqyasını hələ tam anlamırlar. Professor Zilber isə taun infeksiyasının nə demək olduğunu bilir. İllərdir bu sahədə tədqiqatlar aparır. Əgər Hadrutda aşkar olunan taundursa, professor bunun gözlənilməz nəticələrini proqnoz etməyə çalışır. Hər ehtimala qarşı özü ilə gətirdiyi sənədləri, xüsusən taun xəstəliyinin fəsadları ilə bağlı müxtəlif fotoları toplantı iştirakçılarına təqdim edir. Real təhlükəni hiss etsinlər deyə. Professor Şirakagorov da təhlükənin miqyasını anlayır. Yemelyanov isə sakitcə qeydlər aparır. Müzakirə olunan məsələdə təxribat izləri barədə düşünür. Səhiyyə komissarı bu infeksiya barədə Professor Zilberin fikrini soruşur. Professor infeksiyanın tarixçəsi və fəsadları barədə qısaca məlumat verir. Təəssüflə xatırladır ki, taun infeksiyası elmə çoxdan məlum olsa da, hələ səmərəli müalicəsi tapılmayıb. Ona görə də yoluxma aşkar edilən kimi, yoluxan şəxslər dərhal təcrid edilməlidir. Yoluxan xəstə ilə təmasda olan həkim və ya tibb işçisi də özün təcrid rejiminə keçməlidir. Zilber onu da xatırladır ki, sonuncu dəfə kütləvi taun infeksiyası 1910-11-ci illərdə Çində yayılıb. Bu infeksiya 60 mindən çox adamın həyatına son qoyub. Ona görə də dəqiqləşdirmək lazımdır. Əgər Hadrutda aşkar olunan həqiqətən taun infeksiyasıdırsa, ciddi tədbirlər görülməlidir. Elə günü bugün. Əks halda xəstəliyi cilovlamaq mümkün olmayacaq. Zilber kütləvi infeksiyalar zamanı elmə məlum olan müayinə və müalicə sxemini də təqdim edir. Bildirir ki, xəstəliyin müalicəsi üçün ən vacib şərt ciddi intizamdır. Hərbi intizam. Hadrut kəndi ətraf mühitdən təcrid olunmalıdır. Komissar Qədirli xəritədə həmin ətraf mühiti göstərir. Hadruta giriş-çıxış yollarını. Axırda isə fikrini belə yekunlaşdırır. Bəlkə də bu heç taun deyil. Sovet cəmiyyətində taun ola bilməz. Amma biz hər şeyə hazır olmalıyıq. Hadrut kəndinə ekspedisiya göndərən Qədirli kim idi? Möhsün Nəcmədinoğlu İsrafilbəyov Qədirli 1892-ci ildə Şamaxı şəhərində anadan olmuşdu. Kiyev Universitetində təhsil almışdı. 1922-ci ildən Azərbaycanın Xalq Səhiyyə Komissarı idi. 18 yanvar səhər Karyagino Doktor Yasko Hadrutda oldum, 10 nəfər vəfat edib. Hələ diaqnoz müəyyən olunmayıb. İlk ölüm qafandan gələn ailədə qeydə alınıb. Bütün ailə üzvləri vəfat edib.
Hadrut'a gönderilen heyet yanvarın 18-də Bakı vağzalında xüsusi qatara iləşir. Elə vağzalda onlara Karyaginodan, indiki Füzulidən Doktor Yasko'nun gönderdiği daha bir telegramın mətni elan olunur. 15 nəfər xəstənin ilkin müayinəsi aparılıb. Taun olduğu inandırıcı görünmür. Müşahidələr göstərir ki, Hadrut'da və ətraf kəndlərdə ölümlə nəticələnən ağciyər infeksiyası yayılır. Taun olduğu da istisna edilmir. Bura Hadrut'dur. Müharibədən sonraki Hadrut. Yəni zaman başqa zamandır. Amma o zaman 1931-ci ilin yanvarında bu kənd mühasirə alınmışdı. Hərbiçilər tərəfindən. Kəndə giriş, çıxış dayandırılmışdı. İndi burada gün çıxır. Amma həmin 31-ci ilin yanvarında Hadrut'un üstünü qara buludlar almışdı. Burada, bu kəndin girişində qara bayraqlar asılmışdı. Faciə rəmzi kimi. Bakıdan gələn heyət ilk olaraq Hadrut xəstəxanasına baş çəkir. Onlara məlumat verilir ki, bu kənddə əvvəlcə 17 yaşlı oğlan xəstələnib. Güman ediblər ki, soyuq dəymədi. Oğlanı xəstəxanaya yerləşdirirlər. Onunla xəstəxanada yatanların hamısı tezliklə yoluxur. Amma hamıya soyuq dəymə diaqnozu qoyulur. Yalnız sonradan xəstələr ayrıca binaya köçürülür. Xəstələrlə təmasda olanların hamısı müəyyən olunur. Hadrutdan Bakıya, Səhiyyə komissarı Qədirliyə növbəti telegram gedir. Bakterioloji analiz ehtimal olunan diaqnozu təsdiq etdi. Məsələ ciddidir. Xəstəlik yayılan kəndlər ciddi təcrid edilməli, karantin tətbiq olunmalıdır. Təcili ən azı 10 dezinfektor, 15 kimyəvi dezinfeksiya mütəxəssisi, 20 tibb bacısı lazımdır. Telegramda daha sonra deyilirdi. Professor Zilberi Bakıya göndəririk ki, vaksin hazırlamaq üçün əlavə materiallar gətirsin. İmza Professor Şirakagorov. Kim idi Şirakagorov? İvan Şirakagorov 1901-ci ildə Yuryev Universitetinin, indiki Tartu Universitetinin tibb fakültəsini bitirmişdi. 1919-cu ildən Bakı Universitetinin tibb fakültəsində patoloji anatomiya kafedrasına rəhbərlik edir. 1920-1922-ci illərdə universitetin rektoru olur. Bakıda Mikrobiologiya İnstitutunun təşkil olunmasında yaxından iştirak edir. 1925-ci ilə qədər institutun direktoru vəzifəsində çalışır. Səhiyyə komissarı Qədirli alınan məlumatlar barədə hər gün Mərkəzi Komitəyə hesabat verir. Bakıda Hadrutla bağlı 28 bənddən ibarət tədbirlər planı hazırlanır. Komissar Qədirli Moskvaya, SSRİ Xalq Səhiyyə Komissarına və Tiflisə, Zaqafqaziya Fövqəladə Komissiyasına telegram vurur. Tibbi ləvazimatlar və həkimlər göndərilməsi xahişi ilə. Bakıda qərar alınır ki, Saratovdakı taun əleyhinə ixtisaslaşdırmış dəstə təcili Hadrut'a gətirilsin. Xahiş olunsun ki, vaksin imkan dairəsinə Azərbaycana təyyarə ilə çatdırılsın. Taun əleyhinə yazışmaların geniş ictimaiyyətə aidiyyəti olmadığı nəzərə alınsın və bütün yazışmalar məxfi qrifi ilə aparılsın. Məxfi müzakirələrə Xoren Varunç da qoşulur. O vaxt Varunç Dağlıq Qarabağ Vilayət Partiya Komitəsinin katibi idi. Onun Stepanakertdən Bakıya göndərdiyi telegramda deyilirdi. Birinci gecə sakit keçdi. Amma xəstəlik olan 4 kəndə biri də əlavə olundu. Axullu kəndi. Kəndlər arası əlaqələr dayandırılıb. Tibb işçiləri üçün xüsusi geyim lazımdır. Varunç telegramı Mərkəzi Komitənin katibi Ağa Sultanova ünvanlamışdı. Ağa Sultanov Azərbaycan Komünist Bolşeviklər Partiyası Mərkəzi Komitəsinin ikinci katibi idi. Yanvarın 19-da axşam Mərkəzi Komitənin bürosu taunla mübarizə məsələsinə siyasi rəhbərliyi Ağa Sultanova tapşırır. O, taunla mübarizə üzrə Fövqəladə Komissiyanın sədri təyin edilir.
Ağa Sultanov Stepanakertə, Varunsa soruğu göndərir. İşin təşkili ilə bağlı suallar verir. O cümlədən soruşur ki, vəfat edənlər necə dəfn olunur? Xoren Varunc operativ cavab verir. Professor Şirakagorovun tapşırığı ilə dərin xəndək qazılır və vəfat edənlərin meyiti həmin xəndəyə qoyulur. Sonra cəsədlərin üstünə suya qarışdırılmış əhəng tökülür. Bundan sonra isə cəsədin üstü torpaqlanır. Bakı 20 yanvar. Səhər tezdən taun epidemiyası ilə mübarizə üzrə Fövqəldə Komissiyanın birinci iclası keçirilir. Mərkəzi Komitənin katibi Ağa Sultanov, baş siyasi idarənin rəis müavini Aqriba, Səhiyyə Komissarı Qədirli və başqalarının iştirakı ilə. Hadrut xəstəxanasında isə qarışıqlıqdır. Xəstəxananın qarşısında fayton dayanır. Dərhal içərdən çıxan tibb bacısı qaçıb faytonu sürməyi tələb edir. Faytonçu qışqırır, xəstə gətirmişik. Tibb bacısı qarşıdakı daxmanı göstərir. Xəstəni ora aparın. Xəstəxana bağlıdır. Bura yaxın gəlməyin. Təhlükəlidir. Qeyri-adi xəstəlikdən ölənlər bura gətirilir. Burada dəfn olunur. Müəmmalı dəfnlər. O tərəfdə isə həyat davam edir. Amma qorxu içində. Və Tiflisdən təcili sanitar qatar istənilir. Yanvarın 20-sində səhər saat 5:45-də baş siyasi idarəyə və Mərkəzi Komitənin katibi Polonskiyə Stepanakertdən rəsmi hesabat verilir. Ekspertiza indicə müəyyən etdi ki, yayılan xəstəlik ağciyər taunudur. İndiyədək 19 nəfər vəfat edib. Daha 13 nəfər xəstə var. Doktor Xudyakov bugün vəfat etdi. Doktor Xudyakov Hadrut xəstəxanasının baş həkimi idi. O xəstəxana indi də durur. Bax belə. Post-müharibə görkəmində. Yanmış maşınlar və s. O vaxt ilk xəstəni bura çatdırırlar. Doktor Xudyakov ona soyuq dəymə diaqnozu qoyur və ümumi palataya yerləşdirir. Bu səhvi həkimə öz həyatı bahasına başa gəlir. Xudyakovu müayinə edən 24 yaşlı Lev Margolin isə bura tələsir. Doktor Xudyakov ağırlaşanda yaxınlıqdakı hərbi hissənin həkimi Lev Margolini dəvət edirlər. Gənc həkim xəstəyə baxır və diaqnozu dəqiq verir. Taundur. Bir neçə gün sonra Margolin özü də yoluxur. Özünü kabinetində təcrid edir. Suallara qapının arxasından cavab verir və hərbi hissənin komandirinə məktub göndərir. Əziz yoldaşlar, özümü pis hiss edirəm. Deyəsən, başlayır. Temperatur 39,5. Buradan çıxıb gedirəm ki, heç kimi yoluxdurmayım. Sakitcə ölməyə gedirəm. Çünki bilirəm ki, başqa çıxış yolu yoxdur. Özünüzü qoruyun. Lev Margolin. Gənc həkim bu məktubu burada yazıb, bu yolla 3 kilometr piyada özünü Hadrut xəstəxanasına çatdırır. Amma təxminən 40 saat sonra dünyasını dəyişir. Vilayət Partiya Komitəsində qapalı müşavirə. Kimsə təklif verir. Karantin rejimini gücləndirmək üçün əlavə hərbi qüvvələr gətirilsin. Katib elan edir. Əhali arasında təxribat halları var. İki kənd soveti sədri həbs olunub. Bakıdan xahiş edək ki, təxribatçılar barəsində ən ağır cəza tətbiq etməyə icazə verilsin. Professor Şirakagorov rayonda hərbi vəziyyət elan olunmasını təkid edir. Bakıya telegram vururlar. Sizin qərarınızı gözləyirik. Bakı qərarı gecikdirmir. Epidemiya zonasına göndərmək üçün 40 həkimin, 80 tibb bacısının, 10 nəfər
sanitar işçinin siyahısı hazırlansın vesaire. Yanvarın 21'inde merkezi komitede kapalı iclas geçirilir. Qarabağda taun hakkında. O kadar kapalı ki, hatta iclasın kararının yazıldığı blank da farklıdır. Tamamıyla məxvi, suretini çıxarmaq qadağandır. 48 saat ərzində geri qaytarılmalıdır. Xüsusi qovluq, asobaya papka. Biz Hadrut taunu ilə bağlı sənədləri nəinki Bakı arxivlərində, hətta Moskva arxivlərində də xeyli axtarmalı olduq. Gördüm deyən yox idi. Nəhayət, xəstəliyin izini asobaya papkada, xüsusi papkada tapdıq. 90 il taunla bağlı sirləri saxlayan, bu sənədləri əl çatmaz eləyən bu qırmızı yazıdır. Rogu sekretno. Qarabağdan Bakıya ve Tiflis'e telegramlar gelmekte devam edir. 21 yanvar, 38 nəfər yoluxub, 25 nəfər vəfat edib. Yoluxanlara dəqiq diagnoz koymak mümkün olmayıb. Axullu ve Məlikcanlı kentlerinin her birinde bir ölüm faktı qeyd alınıb. Hadruta giriş her taraftan bağlanıb. Tibbi maskaya, xüsusi geyimlere ve dava dermana çok büyük ihtiyaç var. Bakı 22 yanvar. Fövqəladə komissiyanın daha bir iclası. Hadrutdan gələn Professor Zilber məruzə edir. Qərar alınır ki, Karyagino, Cəbrail, Hadrut və Martuni'dən bütün istiqamətlərə, o cümlədən Ağdam və Stepanakertə gedən yollar bağlansın. 10 min nəfərə qədər adamın yarım aylığa qidalanması üçün ərzaq ehtiyatı göndərilsin. Bu xəstəlikdən vəfat edənlərin cəsədləri yandırılsın. Həmin iclasda daha bir qəribə qərar qəbul olunur. Taun sözünün istifadə edilməməsi haqqında. Qərar alınır ki, bundan sonra yazışmalarda taun əvəzinə filiz sözündən istifadə edilsin. Yəni, taun epidemiyası yox, filiz epidemiyası yazılsın. NKVD işləyir ha, hətta qəribə hadisələr də baş verir. Professor Zilber'in xatirələrindən. Nəhayət, biz yerli əhalini inandıra bildik ki, cəsədlər yandırılmalıdır. Cəsədlərin yandırıldığı xəndəkdə necə oldusa Doktor Xudyakovun cəsədi ən yuxarıda göründü. Alov güclənəndə Xudyakovun bir qolu bir neçə saniyəliyə yuxarı qalxdı və düşdü. Bizim sanitarlar dərhal qışqırdılar. Biz cəsəd yandırmaqda iştirak etmirik. Gördünüz, Doktor Xudyakov özü də əlini qaldırdı. Bizi hədələdi. Bunun Xudyakovun qol əzələlərinin istidən qısalması nəticəsində baş verdiyini izah etməyimə artıq heç kim qulaq asmaq belə istəmirdi. Sanitarlar dağılıb getmişdilər. 26 yanvar. Mərkəzi hökumətin hadisə yerində olan nümayəndəsi Teymur Əliyev Qədirliyə telegram diktə edir. Əmr verilib ki, bütün məktəblərdə dərslər dayandırılsın. Bütün qüvvələr filizlə mübarizəyə cəlb edilsin. Bakıda Səhiyyə komissarlığında da gecə müzakirəsi. Hadrutdan gələn telegramlar diqqətlə təhlil olunur. Xəstəliyin Gəncə şəhərinə yayılma təhlükəsi var. 27 yanvar, Bakı, Fövqəladə komissiya əmr verir. Gəncə şəhərinin mühüm siyasi əhəmiyyəti nəzərə alınaraq gizli tədbirlər planı hazırlansın. Karantin üçün müvafiq izolyatorlar müəyyən edilsin. 28 yanvar, Qədirli Mərkəz Komitəyə. Gəncə Şəhər Sovetində epidemioloji xəstəliklərlə mübarizə üzrə komissiya yaradılıb. Zilberin Hadrutda gecələdiyi köhnə xəstəxananın qapısı döyülür. Professor təəccüb içində oyanır. Kim ola bilər? NKVD nümayəndələri. Zabit yarı pıçıltı ilə deyir. Professor, sizə vacib məlumat verməliyəm. Burada xaricdən göndərilmiş təxribatçılar var.
Onlar gecələr yandırılmayan cəsədlərin ürəyini və ya böyrəyini götürür, bununla taun xəstəliyini daha çox yaymağa çalışırlar. Zilber təəccüblə soruşur. Yoldaş zabit, taun özü sürətlə yayılan xəstəlikdir. Bunun üçün qəbir açmağa nə ehtiyac var? NKVD zabiti etiraz edir. Siz burja təxribatının nə demək olduğunu bilməzsiniz, professor. Bu işləri biz bilirik. Zilber NKVD zabitinin bu məlumatını uydurma hesab etsə də qəbristanlığa getməyə razılıq verir. Daha bir şübhəyə son qoymaq üçün. Özünə məxsus xüsusi geyim əşyalarını da götürür. Bu da lampa. Getmək olar. NKVD-nin növbəti cəfəngiyatını təkzib etmək üçün. Hadrut qəbristanlığında bir yanvar gecəsi. Axşamdan yağmağa başlayan qar ara vermir. Amma nə qar, nə şaxta gündüzdən NKVD nümayəndəsinin iştirakı ilə planlaşdırılan bu əməliyyatı poza bilmir. Qəbirlər açılır. Gecənin qaranlığında, lampa ışığında, silahlı hərbiçilərin müşayiəti ilə. Professor Zilber qəbirlərin açılmasını diqqətlə müşahidə edir. Taunundan ölənlərin cəsədinə toxunulduğu barədə deyilənlərə inanmadığı üçün. Budur, birinci qəbir açılır. Qadındır, cəsədə toxunulmayıb. Paltarı dəfn edildiyi kimi əynindədir, heç nə dəyişməyib. Zilber sevinir. Deyəsən, NKVD nümayəndəsi yanılıb. İkinci qəbir. Professor gözlərinə inanmır. Cəsəd yarılıb. Mərhumun ürəyi götürülüb. Axı niyə? Kimə lazımdır? Bu cinayəti kim törədib? Zilberin sualları çoxdur. Bu suallara cavab verən isə yox. Hətta hər şeyə qadir NKVD belə bu suallara cavab verməkdə acizdir. NKVD bu məsələdə hələ də düşmən iz axtarır. Xarici ölkələrdən atılmış düşmənin izini. Sovet hökumətinin düşmənləri hər şeyə qadirdir axı. Amma hələ bu iz tapılmır. Növbəti qəbir. Eyni mənzərə. Cəsəd yarılıb. Hətta uşaq cəsədi belə yarılıb. Zilber özündən çıxır. Axı kim? Kimdir bu nədən? Axı bu cəsədə toxunmaq ölümə bərabərdir. NKVD zabiti professoru sakitləşdirməyə çalışır. Zilber yenidən onlara nə isə izah edir, danışır, sual verir. Bu nə deməkdir? Necə ola bilər? İndi təqdim edəcəklərimiz hətta Sovet dövrü arxivlərinin ən məxfi qovluqlarında, asobaya, papqalarda belə yoxdur. Heç İnsanlıq tarixində də. Biz Professor Zilberin ilk dəfə 1966-cı ildə çap olunan
xatirələrinə əsaslanırıq. Dünya Town epidemiyası tarixində belə hadisə görünməmişdi. Bu nəinki dəhşətli fakt idi, həm də olduqca təhlükəli idi. Çünki Town mikropları hətta ölən adamın bədənində illərlə sağ qala bilir. Əgər Town'dan ölən adamın əzası kənddədirsə, dərhal tapılmalı, yandırılmalıdır. Bunun qarşısı alınmasa, xəstəliyin kökü kəsilməyəcək. Town'la bağlı vəziyyəti öyrənmək üçün Hadrut ətrafındakı kəndləri atla gəzirdim. Və bir axşam bir erməni kəndində, müəllim ailəsində gecələməli oldum. Professor Zilber bir Sovet Respublikasının ucqar bir dağ kəndində eşitdiyi bu dəhşətli faktlar barədə pis-pisli yaza bilərdimi? Xüsusən, özü də buna görə bir dəfə həbsə atılmışdısa. Zilber hətta Stalinin ölümündən sonra da gözləyir. Bu dəhşətli sirrin üstünü 35 il sonra açır və yazır. Lev Zilber 1931-ci ilin yanvarında Hadrut Town'u ilə bağlı gördüklərini, eşitdiklərini qələmə alır. Həmin o müəllimin evində keçirdiyi ən uzun gecəyə xüsusi diqqət ayırır. Sadə bir kənd ailəsi. Məni mehriban qarşıladılar. Gəlişimə ailənin böyük övladı olan qız, deyəsən, daha çox sevinir, az qala mənim hər hərəkətimi izləyirdi. Qonaq otağında quraşdırılmış odun sobasının gürültüsü isə bu tərəflərin sərt yanvar soyuğunu mənə unutturdu. Məni süfrə başında əyləşdirdilər. Ata fəxrlə qızını təqdim etdi. Onun yaxşı oxuduğundan danışdı. Məktəbin bağlı olması qızcığazı yaman kədərləndirmişdi. Ailənin başçısı biraz rus dilində bildiyi üçün söhbətimiz alındı. Ailə üzvləri səmimi təsir bağışladı. Xüsusən ailənin başçısı güləriz və mehriban adam idi. Rus dilinin qol qanadını sındırsa da maraqlı əhvalatlar nəql edirdi. İsti çay süfrəsi arxasında hər şeydən danışdıq. Uşaqların bugünündən, gələcəyindən. Evdə daha bir körpə də böyüyür. Mən müəllimi inandırmağa çalışdım ki, Sovet hakimiyyəti hətta bu ucqar dağ kəndindəki uşaqları belə xoşbəxt edəcək. Bu fikirlərim ailə başçısına xoş gəldi. Elə qızına da. Müəllim uşaqlarını xoşbəxt görmək üçün hər cür əziyyətə qatlaşmağa hazır olduğunu söylədi. Beləcə, söhbət bu tərəflərin adət ənənəsindən düşdü. Biz son günlər bu diyarı narahat edən Town'la da danışdıq. Müəllim məni diqqətlə dinləyəndən sonra dedi ki, bizlərdə bütün ailə üzvlərinin eyni vaxtda vəfatı ilə bağlı bir qəribə inanç ənənə var. O ənənə nəsildən nəsilə keçir. Məni maraq götürdü. Sual etdim ki, hansı ənənədən söhbət gedir? Və müəllim başladı. Dedi ki, əgər bizdə bir ailənin üzvləri dalbadal vəfat edirsə, bu təbii ki, böyük faciədir. Amma onun kökündə belə bir inanc dayanır ki, birinci vəfat edən ailə üzvü qəbirdə
sağdır. Ona görə də ailənin qalan üzvlərini də öz yanına qəbirə dartır. Bu inanca görə, əgər qəbirdəki sağdırsa, öldürülməlidir ki, evdə qalanları da çəkib qəbirə aparmasın. Bu məntiq məni dəhşətə gətirdi. Müəllim isə davam edirdi. Bəs biz həmin adamın qəbirdə sağ olduğunu necə müəyyən edirik? Atı qəbirin üstünə gətirir və ona arpa veririk. Əgər at arpanı yeyirsə, deməli qəbirdəki sağdır. Mən bu söhbəti dinləyirdim, amma həm söhbətimin gözlərinin içinə baxa bilmirdim. Uşaqlara baxırdım. Onların sabahını düşünürdüm. Bu söhbətlərin daha dəhşətli sonluqla qurtaracağından narahat olmağa başladım. Dəhşətə gəlsəm də onun sözünü kəsmədim. Deyirdi ki, ailə üzvləri dalbadal vəfat edəndə biz birinci vəfat edənin qəbrini açırıq. Cəsədin ürəyi və ya böyrəyi götürülür. Sonra həmin əzalar bişirilir. Bütün ailə üzvlərinə verilir ki, ölüm dayansın. Bir anlığa gözüm önündə Hadrut qəbristanlığında gördüyüm yarılmış cəsədlər canlandı. Sanki müəllimin danışdığı mənzərəni bu anlarda təkrar yaşayırdım. Elə bil, başqa dünyaya düşmüşdüm. Eşitdiklərimin təsirindən özümdə deyildim. Bir anlıq mənə elə gəldi ki, biz süfrədə məhz onu gözləyirik. Kartof soyan yaşlı qadın, qazan və qazanda insan əzası. Səhər açılan kimi Zilber özünü Hadruta çatdırır. Eşitdiklərini NKVD-nin nümayəndəsinə danışaraq deyir, təcili Hadrutda olan ara həkimini tapın, çox güman ki, qəbirləri ara həkim açır. 2 saatdan sonra zabit Zilberin yanına gəlir. Professor, ara həkimi də xəstəliyə tutulub. Taun çadırında yatır. Zilber NKVD zabiti ilə xüsusi geyimdə çadıra gedir ki, ara həkimini dindirsin. Amma onlar çatanda artıq həkim canını tapşırır. Maraqlıdır. Görəsən, Professor Zilber o vaxt bu kənddə, Bulutanda xəbər tutduğu bu vəhşi adəti, bu vəhşi ənənəni ermənilərə tərk edə bilibmi? Bu sualın cavabı məlum deyil. Amma dəqiq məlumdur ki, bu kənddə ermənilər ilk dəfə 1828-ci ildə İrandan köçürülüb. Biz indi Taunun turyan elədiyi 1931-ci ildən danışırıq. Yanvar, Horadiz. Fövqəladə komissiyanın katibi Cəfərov Qədirliyə. Hadrutda taun xəstəliyinin qarşısı alındı. Professor Zilberə tapşırılıb ki, Hadrut üçlüyü ilə birlikdə taun mənbəyi ola biləcək bütün tikililərin yandırılmaq üçün siyahısını hazırlasın. Sonralar Xalq Komissarları Sovetinin sədri vəzifəsində işləyəcək Teymur Quliyev, Taunla mübarizə işinə rəhbərliyi üçün ilk gündən Hadruta ezam olunmuşdu. O, yanvarın 29-unda Horadizdən ikinci teleqramı göndərir. Qəti şəkildə bildirirəm ki, epidemiya lokallaşdırılıb. Horadiz stansiyasında tibb işçilərinin saxlanmasına daha ehtiyac yoxdur. Professor Şirakogorov bugün geri qaytarılıb. Bütün operativ rəhbərlik Professor Zilberə həvalə olunub. Fevralın 1-də Xalq Səhiyyə Komissarı Qədirli Mərkəzi Komitəyə hesabat verir. Epidemiyanı ləğv edilmiş hesab etmək olar. Professor Zilber Bakıdan təcili teleqram alır. Hadrut xəstəxanası yandırılsın. Zilberin cavab teleqramı.
Buna ehtiyac yoxdur. Heyifdir. Xəstəxana dezinfeksiya olunub. Daha bir telegram. Xəstəxana elə günü bugün yandırılsın və məruz olunsun. Zilber elə həmin axşam öz komandasını, bütün həkim və sanitarları xəstəxanaya köçürür. Səhiyyə komissarına telegram vurur ki, biz xəstəxanada gecəliyirik. Çünki təhlükəsizdir. Onu yandırmaq lazım deyil. Bakıdan cavab gəlmir. Xəstəxana xilas olunur. Və doktor Zilberin başçılıq etdiyi həkim briqadası Bakıya qəhrəman kimi qayıdır. Zilberə deyirlər ki, səni ordenə təqdim edəcək, Mərkəzi İcraiyyə Komitəsinə üzv seçəcək. Səhiyyə komissarı belə hesab edir. Amma NKVD başqa cür düşünür. Bir neçə gün sonra Zilber Azərbaycanda taun xəstəliyinin yayılmasında şübhəli bilinərək həbs olunur. 4 ay yatandan sonra Maksim Qorkinin Stalinə müraciəti əsasında azadlığa çıxır. Uzaq şərqdə epidemiya ilə mübarizəyə göndərilir. 1937-ci ildə yenidən həbs olunur. Bu dəfə 1944-cü ilə qədər yatır. Sonralar virusologiya sahəsində xidmətlərinə görə Stalin mükafatı alır. Akademik seçilir. Bakıda isə martın 28-də yenidən naviqasiya başlanır. 12-ci Bolşevik naviqasiyası. Bakı nefti Xəzərdən Volqa çayı vasitəsilə Rusiyanın müxtəlif şəhərlərinə daşınır. Neft dolu gəmilər uzaq səfərə hazırdır. Sovet şüarları da həmçinin. 12-ci Bolşevik naviqasiyasına hərarətli Bolşevik salamı. Beşilliyin 3-cü ilinin daşınma planlarını zərbəçi templə yerinə yetirək. Bu da naviqasiyanın başlanması münasibəti ilə təntənəli miting. Hökumətin Bakıdan neft daşıma planı. Nə az, nə çox. 500 min ton. Neftçilərin gurultulu alqış sədaları altında. Neft dolu gəmilər Volqaya doğru istiqamət götürür. Bu neft Rusiyanı gücləndirəcək. Bu neft sosialist dövlətini qüdrətləndirəcək. Fabrik və zavodları dirçəldəcək. Vladimir Leninin arzuları həyata keçir. Bakı nefti gəmilərlə daşınır. Naviqasiyanı başa düşdük. Naviqasiya neft deməkdir. Neft daşımaq deməkdir. Bəs səhnə fəaliyyətinin 25 illiyi tamam olan aktyor Sidqi Ruhullanın neftlə nə əlaqəsi? Var. Özdə maraqlı əlaqə var. Martın 27-sində Dövlət Türk Bədaiyyə Teatrosu aktyoru Sidqi Ruhulla yoldaşın 25 illiyi keçirilmişdir. Yəni, teatr fəaliyyətinin 25 illiyi. İclası Xalq Maarif Komissarı Məqsud Məhəmmədov yoldaş açaraq komissarlığın qərarını elan etmişdir. Sidqi Ruhulla yoldaşa 25 il xidməti üçün Cümhuriyyətin əməkdar aktyoru adı verilməsi barədə. Bütün işçi təşkilatları yubiliyarı təbrik etmişlərdir. Pyatakov zavodu işçiləri ona təmizlədikləri neft məhsulundan nümunələr hədiyə etmişlərdir. Aktyora verilən hədiyəyə bax. Deyəsən, o vaxt nefti hərfi mənada qara qızıl hesab ediblər və götürüb bir neçə şüşədə Sidqi Ruhulluya bağışlayıblar. Səxavətə bax. Hələ yazıçılardan xəbəriniz yoxdur. Qəzetlər yazır ki, istehsalatdan kənarda qalan bir nəfər belə yazıçı qalmamalıdır. Söhbət bilirsiniz nədən gedir? Sovetlərin qeyri-adi təşəbbüsündən Azərbaycan Proletar Yazıçıları Cəmiyyəti yazıçıları istehsalata göndərir. Qələm dəftəri kənara qoy, fabrika, zavoda get təşəbbüsü ilə. Həm həyat öyrən, həm də bu həyatdan bədii əsər yaz. Gənc İşçi qəzetinin əməkdaşı İsrafil Nəzər yoldaş özünü Bolşevik zavoduna təhkim edir. Süleyman Rüstəm yoldaş özünü Lenin fabrikasına təhkim edir. Və bütün şairlər qələmə sarılır. Hərə bir zavodda, hərə bir fabrikdə. Gənc qızıl qələmləri çağıralım yarışa. Öyrənmək üçün zavodu, fabriki başdan başa. Şair,
öz şalvarını mazutlasan da yalnız bu zahiri ləkəyle proletarlaşmarız. Traktor köyde bir yeni müəllim. 5 illik plandı verdiği təlim. Traktor köyde bir doğru müfettiş. Torpağın bağrını etmekte təftiş. Şeyrə bax, şeyriyata bax. 1931-ci ildən danışırıq. Traktora, 5 illiyə şeir həsr eləyən şair və yazıçılar yenə tənqid olunur. Geri qalırsınız. Nədən geri qalır yazıçılar? Komünist qəzeti yazıçıların geri qaldığı barədə yazı dərc edir. Sosializm quruluşunun sürətindən geri qalırsınız deyə. Proletar yazıçılarının çoxu kolxozlar, savxozlar, maşın traktor stansiyası işlərindən, neft mədənlərindən kənarda qalmışlardır. Hətta Molla Nəsrəddin jurnalı da geri qalır. Və bu jurnal haqqında Klavlitin senzura idarəsinin əməkdaşı Mərkəzi Komitəyə daşdan keçən məruzə təqdim edir. Yazır ki, jurnal neft və pambıq uğrunda mübarizədən, kənddə sinifin mübarizədən və s. uzaqdır. Və təklif olunur ki, Molla Nəsrəddin jurnalı yenidən qurulsun, rəhbərlik dəyişdirilsin, müstəqilliyi ləğv olunsun. Onsuz da ötən ildən jurnala başlanan hücum Mirzə Cəlilin səhhətini korlamışdı. 1930-cu il noyabrın 18-də səhər saat 10-da Mirzə Cəlil kabinetdə işləyərkən iflic olur. Ter Stepanov, Akopçanov familiyalı həkimlər onu müayinə edir. Və məsləhət görürlər ki, yazışı yataq rejimində uzun müddətli müalicə alsın. Profesor Ammosov xəstənin 2 aylığa Kislovodska kurort müalicəsinə göndərilməsini zəruri hesab edir. Digər yazıçının müalicəyə getməyə maddi imkanı yoxdur. Bu, 1930-cu ilin payızında olmuşdu. 1931-ci ilin payızında isə Molla Nəsrəddinə yeni hücum başlanır və Mirzə Cəlil götürüb Xalq Maarif Komissarı Məqsud Məhəmmədov yoldaşa ərizə yazır. Eşitdiyimə görə Molla Nəsrəddin məcmuəsinin heyəti yenidən təşkil olunmaqdadır. Mən öz xəstəliyimin nəticəsində yeni heyətin cümləsindən ixrac olunuram. Böylə olan surətdə mən məişətcə ağır bir vəziyyətə düşürəm. Bu səbəblərdən dolayı sizdən rica edirəm, mənə verilməkdə olan 180 manat təqaüdün azlığını nəzərə alaraq, bu miqdarın artırılmasına müsaidə buyurulmaq üçün təşəbbüsdə bulunasınız. Görünür, Məhəmmədov yoldaş Mirzə Cəlilin xahişi ilə bağlı heç bir təşəbbüsdə bulunmur. Buluna bilmir. Yazıçı da hökumətin bu biganəliyinə dözmür. Dözə bilmir. Bundan bir neçə ay sonra 1932-ci ilin yanvarında vəfat edir. Biz indi 1931-ci ildən danışırıq. O 1931-ci ildən danışırıq ki, 4 il İtaliyada musiqi təhsili aldıqdan sonra Bakıya qayıdan Türk opera artisti Bülbül oktyabrın 26-sında konsert verir. Bülbül Milan şəhərində ən yaxşı professorlarla məşğul olan və hazırda tam musiqi təhsilli yeganə Türk opera artistidir. Bu qeydlər Komünist qəzetindəndir. Bülbülün qayıtdığı Bakı şəhərində isə Üzeyir bəyin O Olmasın Bu Olsun operettası yeni quruluşda tamaşaya qoyulur. Moskvada təhsil alıb qayıdan gənc rejissor Soltan Zəki Dadaşov tərəfindən. Amma rejissor operettanı sovetləşdirir. Dadaşov bu dəyişikliyə izahat da verir. Mən bu əsərə bir teatral cərrah kimi yanaşıb, onu həmçinin kompozitorun fikrini tamamilə dəyişib, mühüm ictimai məsələləri meydana çıxarıram. Teatral cərrahın dəyişikliyi nə olsa yaxşıdır. Tamaşanın əvvəlində və axırında pionerlər görünür. Və pionerlər sonda Quranı, Peyğəmbərin bayrağını, keçmişin qalığı olan başmağı və tabuta qoyulmuş köhnə əlifbanı səhnədən çıxardırlar. Olmasın, bu olsun tamaşasındır. Operettanın qəzetlərdə dərc olunan elanında elə belə də yazılır. Yeni quruluşda və yarısı dəyişdirilmiş surətdə O Olmasın, Bu Olsun Türk operettası. Komünist qəzeti tamaşadakı dəyişikliyə izahat verir.
Teatro Azərbaycanın feodal patriarxal yaşayışını idealizə edən köhnə, xırda burja piyesini dəyişərək onu ictimai satira etməyə təşəbbüs etmişdir. Amma qəzet etiraf edir ki, şura sahəsinə özgə toxumun səpişi heç müsbət nəticə vermədi. Türk operasının rekonstruksiyası üçün bu yol heç də sağlam yol deyildir. O olmasın, bu olsun operettası dekabrda dəyişdirilir. Köhnə və yaramaz əsər kimi. Üzeyir bəyin ürəyi partlamır. Qarşıdan 1932-ci il gəlir. Cəlil Məmmədquluzadənin ürəyi partlayır. Asəf Zeynalı da dünyadan köçür. Stalinin arvadı isə özünü öldürür. 1932-ci ildə daha nələr olur? Bu və digər faktlar və hadisələr barədə növbət proqramda. Sağ olun.